Mehriban Əliyeva və qızları Leyla Əliyeva Şuşada Cıdır düzündə bayram tonqalını alovlandırdılar. Əziz bacılar və qardaşlar, mən sizin hamınızı Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Bütün Azərbaycan xalqına can sağlığı, xoşbəxtlik arzulayıram. Bu il Novruz bayramını biz Şuşada Cıdır düzündə qeyd edirik. Bu tarixi hadisədir. 2004-cü ildən başlayaraq hər il mən Azərbaycan xalqını Novruz bayramı ilə təbrik edərkən deyirdim ki, biz öz doğma torpaqlarımıza qayıdacağıq. Deyirdim ki, biz ölkəmizin ərazi bütövlüyünü bərpa edəcəyik. Deyirdim ki, biz Novruz bayramını bizim Qarabağ torpağımızda işğaldan sonra, torpaqlar azad olunandan sonra qeyd edəcəyik. Və bu gün gəldi. Bu gün biz Novruz bayramını bizim qədim şəhərimiz olan, Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşada qeyd edirik. Bu tarixi hadisədir, bu böyük xoşbəxtlikdir. Allah Azərbaycan xalqının dualarını eşitdi. Hər il Novruz bayramı ərəfəsində hamımız yəqin ki, fikirləşirdik, bir-birimizə deyirdik ki, İnşallah gələn il Novruz bayramını Qarabağda qeyd edəcək. Gələn il Novruz bayramını Şuşada qeyd edəcək. Və bu gün gəldi. 28 ildən sonra biz Şuşaya qayıtdıq. Novruz bayramını Cıdır düzündə qeyd edirik. Tarixi ədaləti bərpa etmişik. Noyabrın 8-də Şuşanın azad olunması ilə bağlı müjdəni Azərbaycan xalqına verərkən demişdim ki, Şuşa sən azadsan. Bugün azad Şuşada biz öz milli bayramımızı, Novruz bayramını qeyd edirik. Şuşa 28 il əsarətdə idi. 28 il mənfur düşmən tərəfindən dağıdılırdı. Məhv edilirdi. Şuşanın tarixi siması dağıntılara məruz qalırdı. Düşmən Şuşanı erməniləşdirmək istəyirdi. Şuşadan Azərbaycan xalqının irsini silmək istəyirdi. Ancaq buna nail ola bilmədi. Bəli, Şuşa dağıntılara məruz qaldı. Şuşada tarixi abidələrimiz mənfur düşmən tərəfindən dağıdıldı. Ancaq Şuşa əyilmədi, sınmadı, öz ləyaqətini qorudu. Azərbaycanın milli ruhunu qorudu. Və bugün Şuşada olarkən bir daha bunun canlı şahidi oluruq. Şuşa Azərbaycan xalqının ruhunu qoruya bildi və bizi gözləyirdi. Biz də gəlməliydik və gəlmişik. Ancaq gəlmək üçün güc toplamalıydık. Gəlmək üçün hazırlıq işləri aparılmalıydı. Bütün istiqamətlər üzrə hazırlıq işləri aparılmalıydı və aparılırdı. Biz ölkəmizin inkişafını təmin etməliyik. Xalqımızın birliyini təmin etməliyik. Vətəndaş müharibəsindən çıxmış ölkə üçün, xalq üçün bu o qədər də asan məsələ deyil. Və son illər ərzində vətəndaş müharibəsindən sonra bugünə qədər ölkədə gedən proseslər xalqımızı birləşdirdi. Vahid ideya uğrunda, vahid amal uğrunda torpaqlarımızın azad edilməsi
amalı uğrunda xalqımızı birləşdirdi və bu milli birliyi, milli həmrəyliyi biz təmin edə bildik. Bu olmasaydı, bu qələbə də olmayacaqdı. Biz beynəlxalq müstəvidə Qarabağ münaqişəsi ilə bağlı həqiqətləri dünya ictimaiyyətinə çatdırmalıydıq və çatdıra bildik. Beynəlxalq təşkilatlarda fəal işləyirdik və bizə sərf olan və həqiqəti əks etdirən, beynəlxalq hüququ əks etdirən, ona əsaslanan vacib qərar qətnamələri qəbul etdirə bildik. Bu, qələbəmizin hüquqi əsası idi. Haqq ədalətin bərpasının hüquqi əsası idi. Biz iqtisadi güc toplamalıydıq və topladıq və son illər ərzində Azərbaycan qədər sürətlə inkişaf edən ölkə bəlkə də dünyada yoxdur. Biz hərbi güc toplamalıydıq və bu istiqamət birinci dərəcəli vəzifə idi və təsadüfü deyil ki, mənim prezidentlik dövrümdə hərbi hərçilər hər zaman birinci yerdə idi və bunu mən deyirdim, bəyan edirdim ki, biz hərbi xərclərimizi bundan sonra da artırmalıyıq, biz müharibəyə hazırlaşmalıyıq, hazırlaşırıq, açıq deyirdim bütün dünyaya və deyirdim ki, əgər düşmən öz xoşu ilə torpaqlarımızdan çıxmasa, biz bu düşməni qovacaq, belə də oldu. Biz güclü ordu yaratmışıq, peşəkar ordu yaratmışıq, qəhrəman ordu yaratmışıq. Və hərbçilərimiz ən yüksək qiymətə layiqdirlər. Biz müharibə dövründə şəhidlər verdik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların yaxınlarına səbir versin. Biz Şuşanı qan tökərək azad etmişik. Şuşa uğrunda ciddi döyüşlər gedir. Laçın dəhlizi boyunca işğalçıların qalıqları səpələnmişdir. Yüzlərlə, bəlkə də minə qədər işğalçı Şuşa döyüşlərində məhv edildi. Sıldırım qaylardan qalxaraq, dərədən, təpədən keçərək, Xocavənd meşələrindən, cığırlardan keçərək Şuşaya gəldik. Yüngül silahlarla, tapancalarla, süngü bıçaqla mübarizə apardı. Amma bizə qarşı burada toplardan, tanklardan istifadə olundu. Amma düşmən bizim gücümüzü gördü, iradəmizi gördü, milli ruhumuzu gördü və məğlub oldu. Şuşanın azad edilməsi, vətən müharibəsində xüsusi yerə malik olan hadisədir. Şuşa bizim hədəfimiz idi və bu hədəfə doğru biz gedirdik. Və Şuşaya qədər bütün azad edilmiş torpaqlarda Azərbaycan ordusunun yerləşməsi Şuşanın azad olunmasını da şərtləndirmişdir. Cəbrail, Suqovuşan, Hadrut, Xocavənd rayonunun böyük hissəsi, Zəngilan, Füzuli, Qubadlı, Laçın rayonunun canı hissəsi, Kəlbəcər dağları, Murovdağ və ondan sonra Şuşa. 300-dən çox kənd və şəhər müharibə zamanı azad edildi və düşmən məcbur oldu. Diş çöktü, təslim oldu və noyabrın 10-da kapitulyasiya aktına imza atdı. Müharibənin ilk günlərindən mən demişdim ki, düşmən bizə tarix versin, düşmənin rəhbəri tarix versin, nə o bizim torpağımızdan rədd olur və biz müharibəni dayandırmağa hazırıq və yenə də sözümdə durdum. Bizə tarix verilən kimi, kapitulyasiya aktı imzalanan kimi müharibə dayandı və bir güllə atmadan, bir itki vermədən Ağdam, Kəlbəcər və Laçın rayonlarına da biz qayıtmışıq. Beləliklə, ərazi bütövlüyümüzü bərpa etdik. Yenə də deyirəm, biz hazırlaşmalıydıq. Şuşa bizi gözləyirdi. Amma biz elə gəlməliydik ki, bir dəfəlik bu məsələni həll edək.
son illər ərzində dəfələrlə mən demişəm, həm çıxışlarda, həm müsahibələrdə ki, bizə yarımçıq, məsələnin yarımçıq həlli lazım deyil. Bu nə deməkdir? Azərbaycan xalqı yəqin ki, gözəl başa düşür. Mən demişdim ki, hər şey vaxtında etmək lazımdır. Nəyi, nə vaxt, necə etmək lazımdır? Bilirəm. Mənim üçün torpaqların azad olunmasından daha ümdə vəzifə heç vaxt olmamışdır. Bütün prezidentlik dövrümü mən buna həsr eləmişəm. Hər bir qərarın arxasında bu məqsəd dayanmışdır, bu hədəf dayanmışdır. Bu addım bizi qələbəyə yaxınlaşdıracaqmı, yoxsa yox? Və deyirdim ki, hər birimiz hər gün qələbəni yaxınlaşdırmalıyıq. Mənim çıxışlarım var, onlar tarixdə qalır. Hər gün hər birimiz yaxınlaşdırmalıyıq. Yaxınlaşdırdıq, hazırlaşdıq, gəldik, düşməni məğlub etdik, məhv etdik, gəlmişik və burada dayanmışıq. Müzəffər ordunun Ali Baş Komandanı kimi dayanmışam qədim Azərbaycan torpağında. Və heç kim bundan sonra bizi buradan çıxarda bilməz. Şuşa bizim qədim şəhərimizdir. Nə qədər erməni təbliğatı, saxta alimlər, fırıldaqçı, siyasətçilər, beynəlxalq dairələr nə qədər desələr də bunun xeyri yoxdur, tarix var. Pənah Ali xan Şuşanın təməlini qoydu, Şuşanı tikdi, qurdu. Biz isə Şuşanı əsarətdən çıxartdıq və xalqımıza qaytardıq, dövlətimizə qaytardıq. Şuşa qədim Azərbaycan şəhəridir, həmişə belə olub. Son 28 il ərzində nə qədər çalışsa da mənfur düşmən, Şuşanın Azərbaycan ruhunu, Azərbaycan görkəmini dəyişdirə bilməyib. Bəli, evlər sökülüb, tarixi abidələr sökülüb, məkidlər sökülüb, bir neçə eybəcər bina tikilib. Faktiki olaraq burada heç bir tikinti aparılmamışdır. Ancaq Sovet vaxtından qalan o xruşşovqalarda məskunlaşmış 2000-ə yaxın erməni yaşayırdı, onların da böyük hissəsi hərbiçilərdi, onların alələri. Əgər bu erməni şəhəri idisə, niyə ermənilər gəlib burada yaşamadılar? Çünki ermənilərin tarixi yoxdur burada. Əgər erməni şəhəridir, niyə belə bərbad günə qoyublar? Niyə talıyıblar Şuşanı? Niyə 28 il ərzində bərpa etməyiblər? Bəs hanı bunların heyriyyəçiləri? Ki, heyriyyəçilər bunu etdilər, heyriyyəçilər bunu etdilər, ora pul verirlər, buna pul verirlər. Marafonlar keçirirlər. Hər il 10 milyonlarla dollar pul yığırdılar. İndi bilinir ki, o pullar keçmiş rəhbərliyin cibinə gedirdi. Azad edilmiş torpaqlara mən dəfələrlə gəlmişəm. Burada olan səfalət bəlkə də dünyanın heç bir yerində yoxdur. Bəs nə ediblər onlar? Hamısı yalan idi, saxta idi. Tarixi necə saxtalaşdırıblar? Reallığı da elə saxtalaşdırıblar. Onların şəbəkələri dünyanın müxtəlif paytaxtlarında fəaliyyət göstərir, saxta məlumat ötürür. Və bu saxta məlumat ətrafında sonra müzakirələr gedir və olmayan şeyləri reallıq kimi qələmə verirlər. Biz Şuşanı bərpa edəcəyik, mütləq bərpa edəcəyik və artıq bərpa işlərinə start verildi. Və bugün Şuşada olarkən artıq verdiyim tapşırıqların yerinə yetirilməsi ilə tanış oluram. Və nəinki Şuşanı, bütün azad edilmiş torpaqları bərpa edəcək. Quruculuq işləri başlanmışdır. İnfrastruktur layihələrinə start verilmişdir. Ziyanın hesablanması aparılır. Şəhərlərin baş planları hazırlanır. Birinci növbədə Ağdam şəhərinin və Ağdam rayonunun bütövlükdə baş planı hazırlanır. Onun ilkin versiyası mənə təqdim edildi, mənim tapşırıqlarımı
nəzərə almaq şərti ilə. İndi bunun üzərində iş gedir və yaxın gələcəkdə baş plan təsdiq olunacaq. Ondan sonra bərpa işləri başlanacaq. Bütün azad edilmiş torpaqlar. 30 il ermənilər dağıdırdılar bizim torpaqlarımızı. Biz isə bu torpaqları bərpa edəcək. Çünki bu torpaqların sahibləri bizik, Azərbaycan xalqıdır. Şuşada olarkən Azərbaycan xalqının böyüklüyünü insan bir daha dərk edir. Biz məğlubiyyətlə, birinci Qarabağ müharibəsindəki məğlubiyyətlə barışmadıq. Biz hətta o satqınlığı edən, o xəyanəti edən Axeçi Musavat cütlüyünün mənfur liderlərinə onlara layiq olan cəzasını verməmişdik. Halbuki onlar istənilən cəzaya layiqdir. Biz bu vəziyyətlə barışmadıq və mən deyirdim dəfələrlə heç vaxt Azərbaycan xalqı bu vəziyyətlə barışmayacaq. Və həm siyasi, iqtisadi, hərbi, mənəvi istiqamətlərdə, gənc nəslin tərbiyə edilməsi istiqamətində məqsəd yönlü siyasət aparılırdı və elə gənc nəsil yetişdi. Canını fəda etdi torpaq üçün. Elə gənc nəsil yetişdi ki, öz qanı, canı bahasına torpağımızı düşmənin əlindən aldı. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edir, qəhrəmanlığı göstərir. Amma hər kəs bilməlidir, əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. 2003-cü ildə uşaq olan gənclər yerinə yetiriblər. İlk növbədə onlara biz borcluyuq. Bütün Azərbaycan xalqına borcluyuq. Bütün xalqımız bu qələbəni yaxınlaşdırırdı. Və bütün amillər birləşərək bu müharibəni, nəticələrini şərtləndirdi. Bugün bizim müharibəmiz, 2-ci Qarabağ müharibəsi dünyanın aparıcı ölkələrinin hərbi məktəblərində öyrənilir. Biz 21-ci əsrin müharibəsini aparmışıq. Düşməni məhv etmiş. Erməni ordusu yoxdur, biz onu məhv etmiş. Və bugün Novruz bayramını Cıdır düzündə qeyd edərkən qürur hissi ilə deyirəm, Şuşa sən azadsan, Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır.